Deyir ki, sən başa düşmədin ki, iş Allahın əlindədir. Yəni, mən də sənin düşündüyün o zirənglikdən daha zirəng hərəkət elədim. Daha ağıllı hərəkət elədim. Mən yəttəqillah, yəcəalləhu məxrəcə. Kim təqvalı olsa, Allah ona çıxış yolu verər. Bu qayda deyil, bu praktiki bir qaydadır. Bu qaydanın bir yoludur. Bu mənəvi qayda deyil, bu idarəçilik metodudur. Peyğəmbər bu şəkildə idarə edir və uğur qazanır. Bir müdür təqvalı olsa, Quran deyir ki, təkcə cənnətə getməyəcək. Bir müdür təqvalı olsa, yaxşı idarə edəcək. Keyfiyyətli idarə edəcək və uğur əldə edəcək. Bəzən də olur, təqvalı müdürün işi alınmır. Bu, bəzi məqamlar var, onlar istisnalardır. Onun özünü imtihan eləmək üçün, ətrafdakıları imtihan eləmək üçün. Qısa müddətli problemlər çıxır, uğursuzluqlar olur. O saat deyilə, qərbdə təqva var. Mən qərbi ümumiyyətlə uğurlu saymıram. Mənə bu sözü deməyin. Mən onları uğurlu saymıram. Onların qazandığı uğur deyil. Onların qazandığı yarımçıq uğurların arxasında xeyli uğursuzluqlar yatır. Onlar ona görə bir tərəfi düzəldir, bir tərəfi xarab olur. Mən onun ümumiyyətlə uğurlu inkişaf modeli hesab eləmirəm. Bir fərd olaraq mənim haqqımdır. Və əsaslandırmağa da hazıram. Onların uğuru yarımçıqdır, qısa müddətlidir və əslində yüzlərlə uğursuzluğa səbəb olan qısa müddətli uğurlardır. Onun böhrana düşdüyünü görəndə görəcəksiniz. Görəcəksiniz ki, bu sözlər nə qədər müdrikcəsinə deyilmiş sözlər idi. Onun get-gedə o həyat tərzinin, o modelin iflasa uğradığını görəndə görəcəksiniz. Heç vaxt mümkün deyil ki, səhv yolundan düz nəticəldə olunsun. Bəli, haradasa düz olublar, düz nəticə əldə ediblər. Amma o düzün arxasında 100 dənə də səhv olub ki, o səhvində azı nəticələrini görəcəklər. Allah deyir, təqva və təvəkkül həyatı səhmana salır. Təvəkkül elə Allah hadisələri dəyişsin, reallıqlar dəyişsin. Bu qanun uyğunluqlardır. Bu möcüzələr deyil. Təqva insana təkcə psixoloji aramlıq vermir. Pragmatizm budur, pragmatik yaşamaq budur. Bir dənə bir söz deyim, bax, diqqət edin. Bu çox mühüm məsələdir, mühüm nöqtədir. Məsələn, mən bir səhv addım atıram. Bir səhv addım atıram, bilirəm ki, səhvdir, qulaq asın. Bilirəm ki, səhvdir, amma deyirəm ki, mən praqmatik olmalıyam da, mən... Bəli, onu yaxşı bağladır. Ağlımıza gəlmirdisə. Bir səhv iş görürəm. Bilirəm ki, işim səhvdir, amma deyirəm ki, pragmatik yanaşsaq, mən gərək bu addım atım. Nə üçün? Çünki mən bu addımı atsam, mənə dəstək olacaqlar hamı. Mən bu addımı atmasam, hamı mənim əleyhim olacaq. Tək qalacam. Deyir ki, pragmatikliyin nəyi tələb eləyir? Hesab kitabla baxıram, bunu eləsəm, mənim köməyim çox olacaq. Bunu eləməsəm, tək qalacam. Deyirəm ki, eləməliyəm və eləyirəm. Və hesab eləyirəm ki, düz elədim. Amma bu səhv addımdır. Allah deyir, səhv qayda ilə getdin sən. Səhv qayda ilə getdin. Sən qısa müddətdə uğur qazanacaqsan, amma səhvlə nəticə olmayacaq. Sən dalana gedib dirənəcəksən. Dalana dirənəcəksən. Həyatın qaydası belədir. Pragmatizm bu deyil ki, oturub zahiri hesablayasan, bütün səhvlərimizin nəticəsini o sıxıntılarda görəcək. Oturub mən hesablayıram, bir daha deyirəm. Mən bu addımı atsam, hamı mənə müxalif olacaq. Amma mən düz addımda atıram. Deyirəm ki, yox, pragmatik olsam, gərək bu addımı atmayım. Hamı dost olsun mənə, kömək eləsin. Kimlərinsə köməyini cəlb eləmək üçün mən səhv addım atıram, deyirəm, pragmatizm bunu tələb eləyirdi. Allah deyir, bu pragmatik addım deyildi. Bu səhv addım idi. Və səhv ilə də nəticə olmayacaq. Yenə deyirəm, bir müddət nəticədən sonra daha dərin bir böhrana düşəcəksən. Daha dərin bir böhrana düşəcəksən. Səhvlə inkişaf olmaz. Amma təvəkküldə qayda necədir? Təvəkküldə qayda belədir. Mən bilirəm, bunu eləsəm, məndən üst çevirəcəklər. Eləməsəm, hamı yanımda olacaq. Mən deyirəm ki, düzünü eləməliyəm, mən düzünü eləməliyəm. Allaha təvəkkül, düz addımı atıram, düz addımı atıram. Allaha təvəkküllə. İş mənim xeyrimə qutaracaq. Ən pragmatik adam mənəm. Ən düzgün hesablayan adam mənəm. Bu pragmatikliyin özüdür. Təvəkkül bu, belə bir qaydadır. Nəticəyə təsir edir.
Niyə biz təvəkkül eləmirik? Çünki ya vasitələrə çox fikir veririk, ya da özümüzə çox arxayın oluruq. Çox söykənirik özümüzə. Allah deyir, ümumiyyətlə, öz fikrinizə çox söykənməyə bilirsiniz. Otur, hesab kitabla əməl elə, Allaha tapşır, aram ol. Fikrini daha yaxşı faydalı şeylərə məşğul elə. Deyir, müharibən qızğın vaxtıdır, Peyğəmbərin fikri Allahın yanındadır. O demək deyil ki, hesablamayıb hesabını, yox. Döyüşün qaydasını, qanununu bilir, hesablayıb, amma hər şeyi öz hesablamasının üzərinə yükləmir. Deyib, Allah var, məndən tələb olunan budur ki, düşünüm, hesablayım, addım atım və salam qalanını Allaha tapşırım. Quran ayəsini deyim sizə, Allah Peyğəmbərə buyurur ki, bir iş görmək istəyəndə fikirləş, məsləhətləş, məsləhətləş. Və elə ki, qərar verdin, fəizə əzəmtə, fətəvəkkəl ələ Allah. Qərar verdin, da Allaha təvəkkül elə, daha narahat ol. Allaha təvəkkül elə, gedişi gör. Sən haqqın yoxdur, istirab çəkəsən. Sən istirab çəkməyə haqqın yoxdur. İstirab çəkirsənsə, deməli, sən təvəkkül eləmirsən. Hər şey sən ağlın düşüncən həll eləmir, valla. Ağıl düşüncə bəhanədir sadəcə, sənin inkişafın üçün lazımdır. Həll eləyən eləyir. Sən düşünürsən, hesablayırsan, çünki sən bunu etməlisən sadəcə. Amma hesab eləmə ki, sənin düşüncün hesabına nəticə olacaq. Bunu düşünsən, mütləq məğlub olacaqsan. Bu pragmatizm deyil. Bu pragmatizm deyil. Məsələn, çox şeyləri niyə görə Allah haramdır? Məsələn, qumar haramdır, niyə? Qumar istirab verir adama. Elə deyil. Qumar oynayan adam istirab içində olur. Biz qumar oynamırıq. Amma qumar oynayanlardan çox istirab çəkirik. Biz də bizim qumarbazıq ya. İndi qorxuram o kəsərlər deyərlər biz qumarbaz. Qumarbazın yanaşması ilə bizdə də var. Amma bir dənə odur ki, onu oynamırıq. O nə üçün haram idi? Ki, sən istirab çəkməyəsən. Həmin istirabı biz dindarlar elə təvəkkülsüzlüyümüzün nəticəsində çəkirik. Qorxun içində bütün günü yaşayırıq. Amma bir dənə odur ki, onu oynamırıq. Nəticə amma həmin şey olur. Biz niyə biz bəzən stresə adət eləmişik? Problemimiz olmayanda da deyirik, ay Allah, belə olmaz, yəni bir problem haqqında düzəldim, düşünürüm ki, birdən belə olarsa, başlayırıq xəyali problemlər qurub onun dərdini çəkməyə. Bu, çünki öyrəşdirmişik özümüzü bu cür həyat tərzinə. Bəzilərində problemi olmur, nə qədər vurnuxur problem tapmır, deyir, neyini, axı, olmur axı belə, nəyəsə dərdini çəkməliyəm, deyir, oturun bir dənə seriala baxım, oradakıların dərdini çəkin. Sabah görəsən, filan kəslə necə olacaq axırı. Başlayır o xəyali qəhrəmanların istirabı ilə yaşamağa. İstirab məşğuliyyətə və əyləncəyə çevrilib müasir dünyada. Birinə deyirsən ki, başqa şeylə əyləndə, deyəcək, nə ilə əylənim? Düz deyir, bilmir axı, nə ilə əylənsin. İstirabla əylənirik biz. Çünki həyat tərzimiz kökündən səhvdir. Qərb belə bir model yaradıb ki, bir dəstə adam yaşayır, başqaları tamaşa eləyib, onların dərdini çəkir. Bir dəstə yaşayır, başqaları Allah həyatında tamaşa eləməklə məşğul. Onların dərdlərini çəkir, onlar üçün həyəcanlanır. Təvəkkül dediyi ən uca məqamdır, rizadan da üstündür. Riza təkcə çətin hadisələrdə olur da, deyir ki, məsələn, başına bir pis gəldisə, razı ol. Amma təvəkkül hadisələr sənin xeyrivə də olanda, ziyanıvə də olanda Allahla olmalıdır deyə təvəkkül rizadan üstündür. Sənin bütün batini gözəlliyin təvəkküldə özünü göstərir. İmam Rıza əleyhissalamdan soruşdular, təvəkkül nədir? Buyurdu ki, Allahdan başqa hissədən çəkinməməkdir təvəkkül. Bir adam Allahdan başqa hissədən çəkinməsə nə qədər rahat yaşayır? Bilir ki, dünyanın sahibi var. Bizim potensialımız çox böyüdür, fikrimizi boş-boş şeylərə məşğul edir deyə potensialımız işlənməmiş qalır. Ona görə nə ibadətimiz keyfiyyətli olur. İstirablı adamın namazı namaz olmayacaq, duası dua olmayacaq. İstirablı adam heç namaza həvəsi olmayacaq. O qədər dərd fikri var ki, gücdən vacibi qılıb qaçıb çıxıb gedəcək. Biz haqqımız deyə bizim ləzzətlə yaşayaq bizə verilən ömrü. Nə ləzzət alır insan həyatdan? Əgər təvəkkül olmazsa. Biz yaranmamışıq, istirab çəkmək üçün, biz ləzzət almaq üçün yaranmışıq. Və həyat bədbəxtlik deyil. Sadəcə elə bir həyat tərzi seç ki, ləzzət alasan hər saniyəsindən, özün xarab eləməyəsən həyatı. Problem var olsun. Qarşıda problemsiz həyat var ahirətdə.
Allah deyir ki, qısa müddət problemli həyatdan ləzzət al. Sonra problem gedəcək, ləzzət qalacaq əbədi. Problemsiz ləzzət olacaq, o qarşıda var. Bir müddət sənin hansı məharətin yoxlanılır? Gəlin, belə yanaşaq məsələ. Dünyada bizim hansı məharətimiz yoxlanılır? Dünyada bizim o məharətimiz yoxlanır ki, görün problemlərlə yanaşı, istirapsız və ləzzətli yaşaya biləcək ya yox. Bəgənin belə yanaşaq. Yaradılış məqsədimizi belə qiymətləndirək.